Bakı Ağır Cinayətlər Məhkəməsində vicdan məhbusu Bəxtiyar Hacıyevin işinə baxılıb. Rüfət bəy, sizdən öyrənmək istərdik. Sevinç xanım, demək növbəti məhkəmə prosesi baş tutdu. Yaxşı xəbər budur ki, nəhayət neçə aylardan sonra Bəxtiyar Hacıyevin məhkəməsindən jurnalistlərin deməli video, foto, görüntülər deməli götürmə imkanı oldu. Fasilə zamanı jurnalistlər işləyə bildilər. Bəxtiyar əslində elə görüntülərdən də aydındır ki, normal, optimist bir əhval-ruhiyyədədir. Baxmayaraq ki, ötən müddət ərzində hansı baskılara, mənəvi terrorlara, təhqirlərə, böhtanlara və s. məruz qalmışdı. Cəmiyyəti də bu istiqamətdə Azərbaycan hakimiyyəti xüsusilə də o pasiyonar tərəflərə səfərbər eləməyi bacardı. Faktiki Bəxtiyarı müdafiəsiz qoymaq istədilər. Düzdür, kifayət qədər də nail ola bilməsələr, hər halda bu zədələndi. Amma bununla belə Bəxtiyar baxırıq ki, özündə iradə tapır və iddiamın nə qədər puç olduğunu və saxta olduğunu hər dəfə belə məhkəmə proseslərində Bəxtiyar Hacıyev ortaya qoyur. Bu dəfə bir neçə vəsadətlə fərqləndi. Onlardan biri bu idi ki, demək, sağlamlığında problemlər var və o mülki klinikada müayinə olunmalıdır. MRT müayinə və penitensiar xidmətin məhkəmə tibb baş idarəsinin səlahiyyətli şəxsləri qeyd ediblər ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimləri bununla bağlı qərar verə bilər. Hər halda bundan sonrakı məhkəmə prosesində biz biləcəyik ki, bu vəsadət təmin olunur yoxsa yox. Növbəti vəsadət mühüm idi. Bəxtiyar qeyd edir ki, Güya Daxili İşlər Nazirliyi bir profil, daha doğrusu maildən, elektron ünvandan məktub alıb və həmin məktubda anonim şəxs qeyd edir ki, bəs Bəxtiyar Hacıyev dövlət çevrilişinə hazırlaşır, o qanunsuz savçılıqla məşğuldur, cinayətləri var və s. Bəs Ay Daxili İşlər Nazirliyi, siz hara baxırsınız? Biraz bəsit və primitiv səslənsə, bax, belə bir müraciətdir. Təsəvvür edin ki, Sevinç xanım, anonim müraciət əsasında Daxili İşlər Nazirliyi istintaqa başlayır və Bəxtiyara qanunsuz sahibkarlıq və az qala cinayət qanunvericiliyini tam yükləyirlər. Mən yaddaşları təzələməyə zərurət bilirəm, bir daha təkrarlayıram. Bəxtiyar Hacıyev nəinki siyasi məhbusdur, Azərbaycanda olan çoxsaylı vicdan məhbuslarından biridir və Bəxtiyar Hacıyev Azərbaycan hakimiyyətinə sanksiya tələbləri irəli sürdüyünə, sənədli işlərin, təmasların, görüşlərin içində olduğuna görə hakimiyyət tərəfindən belə cəzalandırıldı və təsadüf də deyil ki, məhz Osman Qızı TV-də 2022-ci ilin dekabrında, səhv etmirəmsə, ayın 9-u idi. Biz canlı efirdə olanda ilk dəfə olaraq banditizmin əməkdaşı adı işgəncələrdə halından Kərim Əlmərdanova Magnitski aktı çərçivəsində sanksiya tətbiq olunandan sonra Bəxtiyarı Azərbaycan hakimiyyəti şərlədi. Və Bəxtiyar bu müddət ərzində yerli və beynəlxalq hüquq müdafiəçiləri tərəfindən təqsirsiz, günahsız, siyasi məhbus, daha doğrusu bizdən məhbusu kimi hesabatlarda görünür. Və Bəxtiyar Hacıyevin bugün deməli prosesində deməli icra məmuru dindirildi. Həm müdafiəçi Elçin Sadıqov, həm də Bəxtiyarın özü həmin icra məmurunun şahid qismində dindirilməsində heç bir əsas olmadığını göstərdilər. Çünki bilavasitə məhkəmə prosesində, Yasamal rayon məhkəməsində baş verən insidenti bu icra məmuru görməmişdi. Kimlərdənsə eşitmişdi və kimlərdənsə duymuşdu ki, güya Bəxtiyar Hacıyev, demək, bu xanımın adı nə idi? Zərər çəkmiş şəxs qismində Ülviyyə Alovlu adlı şəxsə güya hücum edib və s. Amma hakimlər bunu təmin etmədi. Yeri gəlmişkən, bundan qabaqçı o vəsadət var idi ki, hansı ki elektron ünvanla bağlı, Bəxtiyar bildirdi ki, ona qarşı irəli sürülən iqtisadi sahədə olan cinayətlərlə bağlı hissəvi xitam verilməlidir xüsusilə. Bütövlükdə isə təbii ki, o bəraət istəyir. Və bir vacib bir məqam nədir, Sevinç xanım? Biz Bəxtiyar Hacıyevlə bərabər, təbii müdafiə xətti bərabər Kaspiyan Plazada ofisdə fəaliyyət göstərirdik. Eyni zamanda həmin ofisdə repetitorlar, deməli, dərs verirdilər, müxtəlif xarici dillərin tədrisi ilə məşğul idilər. Bugün həmin o repetitorlar məhkəmədə şahid qismində ifadə verərkən göstərdilər ki, Bəxtiyar Hacıyevdən heç bir şikayətləri yoxdur. Bəxtiyar Hacıyev, onlar orada əksinə Bəxtiyarın müəyyən müsbət hərəkətlərini qeyd edirlər. Məsəl üçün, birini deyim sizə.
imkanı zəif olan, iqtisadi cəhətdən aşağı olan bəzi şagirdlər, tələbələr növbəti aylarda aylıq deməli ödənişləri ödəyə bilməyəndə Bəxtiyar Hacıyev həmin ailə və uşaqlarla ünsiyyətə daxil olub öz cibindən aylıq vəsaitləri kassiyaya ödəyirmiş. Təsəvvür edin ki, bax bunu müəllimlər bu gün göstərir. İndi güya istintak burada vergidən yayınma, qanunsuz sabcalıq və s. kimi ittihamları ortaya qoyub. Bəxtiyar isə haqlı olaraq söylüyür ki, Azərbaycanda demək olar ki, bütün orta məktəblərin müəllimləri tam korpusda hər ay demək şagirdləri hazırlaşdırır ali məktəblərə, müxtəlif xarici dillərə və s. Yəni onların hansı biri müqavilə əsasında fəaliyyət göstərir? Yəni stabil bir iş yoxdur. Bu mənada elə müəllimlər də orada ifadə verəndə özlərini repetitor kimi yəni göstərdilər və Bəxtiyar Hacıyevdən heç bir şikayətinin olmadığını bildirdilər. Bilirsiniz Sevinç xanım, bu məsələnin hüquqi tərəflərini şərh vermək bilmirəm nə dərəcədə məqsədə uyğundur yoxsa yox. Siyasi bir sürəcdir, siyasi prosesdir və Bəxtiyar Hacıyev də məhz ictimai siyasi fəaliyyətinin bu gün qurbanıdır. İndi yekun etibarilə 30-dan çox şahidi dindirəcəklər. Bəxtiyarı neçə ilə məhkum eləyəcəklər? Bunu nə hakim bilir? Bunu nə dövlət ittihamçısı bilir? Bunu bilən prezident administrasiyasında əyləşən vəzifəli şəxslər və yaxud Daxili İşlər Nazirliyinin rəhbərliyidir. Çünki Bəxtiyar məhz bu gün onların belə götürəkdə siyasi girovudur. Mən belə düşünürəm.